Salam əziz dostlar, mənim adım İradədir, İradə Əliyeva Södür bəy. Mən sizi İsveçin Yönşəpin şəhərindən salamlayıram. Bildiyiniz kimi İsveçin seçkilərdir. Bələdiyyə, əyalət və parlament seçkilərinə. Yəni deyirlər burada Kommun, Landsting, Region of Riksdag seçkiləridir. Bizim həm yerlimiz hörmətli Rahim bəy Sadıq bəyli, Stokholmda olan, bu İsveç siyasətinə qoşulan bizim həm yerlərimizdən müsahibə götürmüşdü və mənə də Stokholmla Yönşəpin arasında məsafə uzaq olduğuna görə mənə bir neçə suallar göndərib və mən çalışacağım ki, bu suallara cavab verim. Dediyim kimi, mənim adım İradədir, İradə Əliyeva Södür bəy. Mən 2004-cü ildə İsveçə gəlmişəm. 2007-ci ildən İsveçdə olan Sosial Demokratlar Partiyasına qoşulmuşam. 2010-cu ildə seçkilərə mən də başvurmuşam və 2010-cu ildən Yönşəpingin həm bələdiyyəsinin bir neçə komissiyalarında otururmuşam və region, yəni əyalət parlamentində də deputat olaraq oturmuşam. 2014-cü ildə ikinci dəfə yenə, ikinci dövriyədə yenə bu seçkilərə başvurdum və Yönşəpingsilən regionda əyalət parlamentində deputatam və Yönşəping bələdiyyəsinin idarə heyətində də otururam və bir çox komissiyalarda başqa vəzifələrim də var. Bunlar hamısı, yəni, tamamilə təmənnasız olaraq bu seçkilərə qoşulub və siyasətə mən qoşulmuşam, fəal olmuşam. İndi mən çalışacağım, biraz qısa olsun. Rahim bəyin birinci sualı ondan ibarətdir ki, niyə son illərdə İsveçdə başqa millətlərdən ora gəlmərə qarşı bu cür nifrətlər və yaxud əks dayanmalar artmışdır? Mənim fikrimcə əvvəla ona görədir ki, İsveç həmişə bir sakit, rahat, sosial etibarlıq olan bir ölkə olub və əlbəttə ki, insanların sayı artdıqca, gəlmələrin sayı çoxaldıqca, birdən-birə də gəlmələr, qaçqınlar, müharibələrlə əlaqədar olaraq qaçqınlar çox gəldi bütün ölkələrdən. Ona görə də əlbəttə ki, bu sosial sistem bunların hamısını eyni zamanda idarə etmək çətindir, qəbul etmək çətindir. Bu sistemdən də hər bir insanın istifadə etmək hüququ var. Amma mən düz baxıram kameraya. Düz baxırsan. Bu ona görə də həm də burada əvvəldən də yaşayan insanların özünün də sosial köməklərə ehtiyacı olan insanlar çoxdur, var idi. Sonra bu axırıncı 8 il ərzində də biz Alyans deyirik. Alyans bizdən əvvəlki il ərzində də idarə etdiyi bu bazar iqtisadiyyatının, özəlləşmələrin, sosial sistemdən olan sığortaların, yəni bu sistemin dəyişilmələrinin nəticəsi olaraq bir çox insanlar öz vəziyyətləri biraz, yəni işsiz olan bir insan, yerli yaşlı insan və yaxud bir köməyə ehtiyacı olan yerli yaşlı insan fikirləşir ki, səhv olaraq fikirləşir ki, əhali çoxaldığına görə, gəlmələr çoxaldığına görə onlar gəlir bizim işimizi alırlar və yaxud onlar gəlir bizə veriləcək köməyi onlar alırlar. Bundan başqa da bu təbiidir ki, elə bizim özümüzdən götürək, Azərbaycanın özündə də müharibə vaxtı 1 milyon Azərbaycanlılar qaçqın oldu. Hətta o eyni ölkənin, baxmayaraq ki, eyni millətdir, qaçqın gələnlərlə o əvvəldən yer rahat oturub yaşayanların arasında həmişə bir baxın, təbii olaraq bir münaqişə yaranır. Hər kəs elə bilir ki, o gələn gəlir mənim payımı götürür. Bundan başqa da tanınmayan şey, məlumatı olmayan şey adamı qorxudur. Bundan başqa da əlbəttə ki, bu bütün Avropada geniş yayılır bu irqçilik, rasizm, milliyyətçilik. Bunlar geniş yayılıb. Bu özü bir Avropa Birliyinə təcavüz kimi bir qüvvədir. Ona görə də təbii olaraq insanlarda narazılıq nəticəsində o gəlmələrə qarşı nifrət hissi və yaxud biraz yad hisslər artıb. Sonra əlbəttə ki, başqa ölkələrdən gələnlər də bu sistemə, bu dərhal uyğunlaşa bilmir. Ona görə də burada mədəniyyətlərin, etika normalarının, bəzi normaların toqquşması çox baş verir. Buna görə də yerli əhali
qorxudan və yaxud bu populist qüvvələr də populizm çox inkişaf eləyir və onlara qulaq asaraq fikirləşirlər ki, o gəlmələrin günahıdır. Bir arada deyim ki, bu bir buranı göstərsən Karol, bu bizim Yönşəfin bələdiyyəsinin bələdiyyə idarəsidir, bələdiyyə binasıdır. Biz burada ayda 2 dəfə iclas keçiririk. Mən bu bələdiyyənin idarə heyətində otururam. Və bu tərəfdə mən göstərmək istəyirəm, bütün partiyalar öz valstigə deyirlər, öz seçkilərinin, seçki qabağı kampaniyalarını aparırlar. Artıq avqustun 22-sindən də səs vermələr başlayıb, bazar günü, axırıncı gündə səs verməli. Yəni, bu bir demokratik ölkədir, burada hər bir partiyanın öz siyasətini təbliğ etməyə, insanları çalışmağa ki, onlara inansınlar. Təbii bir prosesdir, onların haqqıdır. İndi insanlar da öz seçimlərini edəcəklər. Yəni, uzun danışmayayım, çox uzun olur. İkinci sualı odur, sosial demokratlar və qırmızı yaşlılar yenə də hökumətdə olarsa, yəni seçkilər qazanlarsa, sizcə yeni nə baş verəcək? Yəni, bu sosial demokratlar və qırmızı yaşlılar seçkidə qalib gələrsə, əlbəttə ki, bu çox mühümdür və həmin o qırmızı yaşlıların başladığı mühüm reformları, o reformlar ki, çox mühüm reformlardır. Məktəb, səhiyyə, sosial sistem, iş bazarı, bütün bu sahələrdə başlamış reformları həyata keçirməyə şərait olacaqdır əlbəttə. Bundan başqa da ki, baxmayaraq ki, biz deyirik bu, radikal irqçilərin, bu qüvvələrin artmasına baxmayaraq, indi insanlar artıq başa düşməyə başlayıb. Yəni, bu qısa bir müddətli heç bir şeyi təcil olaraq, tez olaraq həll etmək mümkün deyil. Bu, cəmiyyətin də məsələlərini, problemlərini həll etmək üçün ancaq demokratik qüvvələrin, sözsüz ki, qırmızı yaşlıların siyasəti, düzgün siyasətdir və mən ümid edirəm ki, bu insanlar üçün çox xeyirli dəyişikliklərin, hansı ki, təməli qoyulmuş dəyişikliklərin, reformların həyata keçirilməsinə imkan yaradacaqdır. Yaxşı dəyişikliklər olacaqdır, mən buna inanıram. Bu suala baxaq. Üçüncü sual deyir, Stokholmda daha çox beynəlmiləlçilik var bizim yaşadığımız bölgədə, yəni bizim yaşadığımız və daha aşağılarda rasizm Stokholma və böyük şəhərlərə nisbətən daha yüksək səviyyədədir. İradə xanım Yönşəfində sosial demokrat namizədə olmaq elə də asan deyil. Bunun çətinliklərindən danışardınız biraz. Bu tamamilə doğrudur. Stokholm böyük şəhərdir, əlbəttə paytaxt şəhərdir. Ona görə də orada insanlar daha çoxdur, müxtəlif millətlərdən, müxtəlif etnis qruplardan, müxtəlif mədəniyyətlərdən olan insanlar çoxdur. Ona görə insanların toleransı da var. İnsanlar onlar üçün adi haldır ki, çox millətlilikdir. Amma Yönşəfin və Yönşəfin əyaləti özü çox konservativ bir əyalət sayılır. Burada yerli seçimlər çoxdur. Yönşəfingi İsveçin Yerusəlimi sayırlar. Yəni burada həddindən çox kilsələr var, həddindən çox yerli əhali çox olduğuna görə də seçkilər çoxdur. Ona görə burada gəlmələrin bir gəlmə olaraq qabağa gedib, özünü sübut edib, hansısa bir siyasi meydanda yer tutmaq çox da asan da deyil. Asan da deyil, əlbəttə ki, bunun üçün mən bu partiyada üzv olanı, ümumiyyətlə bu şəhərdə həmişə əvvəldən əlimdə xəritə gəzmişəm, əlimdə birinci növbədə bir kəlmə soruşanda ki, baxırlar ki, mən əlbəttə İsveçli deyiləm. Heç kimin ağlına gəlmir birinci dəfə ki, mən Azərbaycandıram, bilirlər ki, gəlmə. Amma bir kəlmə soruşanda olar, bir soruşanda mən çalışmışam ki, 5 dəqiqə çox böyük məlumat verim. Çox qüvvə, enerji və səbr tələb eləyir ki, sən sübut eləyəsən ki, sən də hansı bir səviyyədə, nə savadda geri qalmırsan, nə dünya görüşündə geri qalmırsan, nə tamamilə yeni fikirli, demokratik fikirli bir insansan. Bu çox, əlbəttə ki, çox çətinliklərdən keçmişəm və hələ də davam eləyir. Həyat mübarizədir, gərək mübariz eləyib göstərəsən ki, həmişə istəmişəm ki, səsim eşidilsin. O birisi sual.
Niyə mən Sosial Demokrat Partiyası, bu partiyaya səs vermək sizə bizə nə verəcək? Bəli, mən Sosial Demokrat Partiyasını seçmişəm bura gələndən də. Ona görə ki, Sosial Demokrat Partiyası, əlbəttə bütün öbürsü partiyalarda deyir ki, bərabərlik, azadlıq. Amma Sosial Demokrat Partiyası tək bərabərlik, azadlıq yox, əsasən həmrəylikdən danışır. Həmrəylik insanlar bir demokratik cəmiyyətdə, demokratik cəmiyyətin əsasıdır, yəni bu azadlıq, bərabərlik, həmrəylik. Yəni, bacaran insanlar hər bir təhsilə, istədiyin təhsili almağa şərait var və bacarırsansa, sağlamlasansa, bacarığın, biliyin, sağlamlığın yol verirsə, işləməlisən, işləyirsən və işləyəndə vergilər ödəyirsən. Və bu, ümumi kasaya gedən, bu həmrəli odur ki, bu vergilər də hamı arasında bərabər bölüşür, gedir məktəblərə, səhiyyə, təhsilə, sosial sığorta sisteminə və eyni zamanda ehtiyacı olanlar. Yəni, bu sistemdə mən ona görə bu partiyanı seçmişəm ki, bu partiya zəiflərin də tərəfindədir. Yəni, heç kim küçədə qalmalı deyil, heç kim ac qalmalı deyil, heç kimin də ata-anasının portmanatı, yəni plombuku, maaşı və yaxud varı dövləti və hansı harada yerdə yaşadığının əhəmiyyəti olmalıdır. Hər bir uşaqlar eyni bərabər təhsil almalıdır. Məktəblərdəki təhsil sistemi eyni olmalıdır, eyni dəyərli olmalıdır. Əlbəttə ki, problemlər hər yerdə həmişə var. Bundan başqa da demokratik sosialist olmaq özü böyük bir humanizmdir, insaniyyətdir. Yəni, bir var tam solçu olub, bir utopik elə tələblər qoyasan ki, bunlar həyata keçirmək mümkün deyil və yaxud tam sağçı olub, ancaq fikirləşəsən ki, pulun var, insansan, pulun yoxdur, qulsan. Amma sosial demokratlar, yəni, bir orta olaraq həm demokrat, həm iqtisadiyyatın, bazarın, ümumi qlobal şəraiti də nəzərə alaraq, yəni bu öz siyasətinin yeridir. Və bu, biz ona görə sosial demokrat partiyaya səs vermək bizə ona görə və biz özümüz də məsələn bir Azərbaycanlı olaraq biz o belə də deyək keçmiş sosializm sistemindən gəlmiş insanlar biz bir növ bilirik bu sosializmin müsbət cəhətlərini bilirik. Əlbəttə ki o dövrdəki o sosializmin sosialist diktaturasının mənfi cəhətlərini də bilirik. Mənə belə gəlir ki, biz Azərbaycandan gələnlər xüsusilə, bizdə ki, yəni o humanizm hissi var, biz sosializmin nə olduğunu bilirik və insan dəyərini biz qiymətləndiririk, bərabərliyin, bərabər hüququn nə olduğunu biz bilirik. Buna görə mən fikirləşirəm ki, biz daha çox bu sistemə yaxınıq. Biz bilirik ki, biz indi görürük ki, bizim ölkələrimizdə nə baş verir. Yəni, bazar iqtisadiyyatı ilə inkişaf edən, pulun var insansan, pulun yoxdur, qulsan, biz bilirik ki, bu nə deməkdir. Ona görə mənə belə gəlir ki, bu bizə daha yaxın sistemdir. Oy, uzun oldu, Karol? Yox, uzun. Okey. Axırıncı suala da baxaq. Özümdən biraz danışdım. Mən dediyim kimi bura 2004-cü ildə gəlmişəm qızımla bir yerdə. Qızımın 16 yaşı var idi. İndi 20 yaşı var. Özü də əyalət parlamentinin namizədliyini verir. Bir oğlum da var. Özüm mühəndis iqtisadçıyam. Burada da öz şirkətimi açmışam. Bir iqtisadçı kimi çalışıram. Yəni bu siyasətdə, mən siyasətə qoşulmuşam. Bu əsas ixtisas deyil, bunu əlavə vaxt kimi, əlavə məşğuliyyət kimi məşğul oluruq bununla.
Bundan başqa əlimdən gələn köməyi insanlara edirəm. Qadınların hüquqları haqqında, qadın hüquqları mənim üçün ən mühüm maraqlardan biridir. İstəyir öz millətimizdən olsun, istəyir başqa millətdən olsun. Qadınların, qızların tam azadlığı, bərabərliyi, onların hüquqlarının qorunması, onlar mənim marağım daxilindədir və bunlara da çalışıram bacardığım qədər kömək edim. Ən böyük arzum da odur ki, biz burada bir bizim çox da Azərbaycanlı təşkilatlarımız, yəni bir-birimizlə əlaqəmiz olsun, tanıyaq və bizim bu tək İsveçdə yox, bu demokratik Avropa ölkələrində yaşayan və başqa ölkələrdə də yaşayan fəal insanlarımız var, amma daha çox fəal olsunlar. Əgər evdə oturub, divanda oturub, nəyisə müzakirə eləyib, nə qədər qışqırsaq da bizim səsimizi heç kim eşitməz. Amma bir yaşadığımız ölkədə əgər biz sözümüzü demək istəyiriksə, bildirmək istəyiriksə, tanıtmaq istəyiriksə, biz kimik, gərək fəal olaq. Mən hər bir mənə eşidən bilmirəm də kimlər görəcək, kimlər baxacaq. Dediyim odur ki, demək istəyirəm ki, qoşulun, harada yaşayırsa ölkənin siyasətinə qoşulun. Seçin o qüvvələr ki, o partiyalar ki, sizə fikirləşirsiniz ki, sizə daha uyğundur. Əlbəttə ki, onlar ki, demokratiyanın, insan bərabərliyinin tərəfindədir. O partiyaları seçin, fəal olun, tanıtdırın özünüzü, sözünüzü deyin. Sözümüz keçməsə də yenə görürlər ki, biz də haradasa iştirak edirik, biz də kimsə varıq. Biz varıq. Biz gedin səs verin, indiyəcən səs verə bilməyənlər, İsveçdə yaşayanlara deyirəm, mütləq səs verin, fəal olun və dünyanın harasında olursunuz olun, fəxr eləyək ki, mən fəxr eləyirəm ki, mən Azərbaycanlıyam, mən fəxr eləyirəm ki, bacardığım qədər sübut eləmək istəyirəm ki, biz kimik və mənə belə gəlir ki, bunu hamı da hərə öz yaşadığı yerdə eləsə, bizim üçün daha yaxşı olar. Bu qədər. Sizə salamlarımı yetirirəm bir daha. Hörmət və məhəbbətlə hamınıza minnətdaram. İsveçdə olan Azərbaycanlılar, xahiş edirəm, gedin səs verin. İmkan verməyin ki, sizin səsinizi kimsə başqası götürsün. Və başqa ölkələrdə, başqa yerdə yaşayanlara da hamıya can sağlığı, uğurlar arzulayıram. Özümüzə də bərabər. Sağ olun.